Hörmətli izləyicilərim, xoş gördük hər birinizi. Hər vaxtınız xeyir olsun. Həqiqətən danış doya bilməyəcəyimiz, baxın, belə bir gözəl şəxsi tikili həyət evi. Evin həyətindən də məlum olduğu üçün ev sahibi bağ hissəsinə çox diqqət yetirir. Görürsünüz ki, heç nəyə də ehtiyacı yoxdur əlavə olaraq. Həqiqətən elə bu gözəllik, bu aura nəyə desəz deyər. Evimiz 4 sot torpaq sahəsində yerləşir. Baxın, adi hər bölmələrə keçdikcə belə qəşəng, ayaq yeri tam hazır. Yan hissəsində evimizin keçidi var, əlavə olaraq su çəni var. Təbii ki, su qazışıq problemi yoxdur, sənəti kubcadır. 2 mərtəbə monolit betonlu, kəmərli, hər biri qaydasında olan və mərkəzi yola 150-200 metr məsafədə. Baxın, belə bir şəxsi tikili həyət evi. Allah alanda, satanda, hər bir halda xeyirsin, ərsin inşallah. Adi üzüm tarmasını görürsünüz, nə gözəl düşünüblər. Əziz dostlar, evimizin qiyməti 185.000 manatla satışa çıxarılır. Tam təmirli, birinci mərtəbə tamamilə istipoldan ibarətdir. Bir dənə gözəlliyə baxın, maşallah olsun. Birinci mərtəbə tamamilə istipoldan, ikinci mərtəbə isə radiatorla. Yəni, baxın, belə bir qonaq otağı həqiqətən çox gözəl, geniş. Yəni, gəlib istirahət edə biləcəyiniz ən ideal ev ola bilər də bəlkə də. Baxın gözəlliyə. Evimiz təşkil edilən kubcadır. Zabrat Məhəmmədi magistralından 150-200 metr məsafədə. Bu bizim evimizin sanitar qovşağı. Genişliyə baxın, maşallah olsun. Elə indi mətbəxdə göstərəcəm sizə. Agi olacaqsınız ki, həqiqətən çox gözəl və genişdir. Bu çamaşırxanası. Görürsünüz. İndi əziz dostlar, keçək mətbəx hissəni göstərdim sizə. Maşallah olsun, bir dənə buna baxalım. Yəni, həqiqətən qonaq otağı da demək olar. Tək elə bu mebelin qiyməti 167 min, yəni rahat olar. Ki, elə baha olar ki, aşağı olmaz. Ki, evdə istifadə olunacaq hər bir material həqiqətən çox keyfiyyətlidir və burada da ev sahibinə təşəkkür etmək lazımdır ki, evi çox zövqlü və mükəmməl şəkildə təmir edib, başa çatdırıb. Hal-hazırda da əzizləyəcək, gördüyünüz qədər evdə təmirlə bağlı heç nəyə ehtiyacı yoxdur. İndi qalxaq yuxarı ikinci mərtəbəni göstərək. Evimiz ümumiyyətcə 5 otaqdan ibarətdir. Altının betonu, üstünün kəməri, bir ilə iki arası monolit beton. Yəni tam şəkildə dolu və çox keyfiyyətli bir evdir. Birinci mərtəbə təşkil edilən ümumiyyətcə stipol, ikinci mərtəbə isə gördüyünüz qədər radiatordan isinmədir. Baxın, həqiqətən çox gözəl, qonaq otaqları çox böyük, yataq otaqları çox böyük, mətbəx ümumiyyətcə dilə gətiriləsi deyil. Eyvan hissəsinə qədər hər biri var. İkinci mərtəbədən də göstərəcəm həyət görüntüsünü. Və əziz dostlar, hər mərtəbədə sanitar qovşağımız var. Yəni, birdən ikiyə, ikidən birə keçməyə ehtiyac yoxdur. Maşallah olsun, otaqlar boldu. Bu da bizim ikinci mərtəbədə yerləşən sanitar qovşağımız. Görürsünüz ki, əlavə olaraq evdə heç nəyə təmirə ehtiyac yoxdur. Tam təmirli, gəl köç, yaşa evdir. Bu da evimizin ikinci mərtəbədən olan görüntüsü. Əziz dostlar, bir daha qeyd edilən maşından olsa səsindən hiss edirsiniz ki, eşidə bilirsiniz. Yəni, mərkəz yola çox yaxındır. Tam təmirli, şəxsi tikili, 4 sotda sənəti kubca, qiyməti isə 185.000 manat. Təbii ki, ev sahibi ilə danışıb, əşyalar da saxlatdıra bilərsiniz. Allah xeyrisini versin inşallah. Kimlə niyyətdən alıb, kimlə niyyətdən satırsa. Siz də əziz dostlar, evinizi satmaq istəyirsinizsə, səhifədə qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Gününüz uğurlu keçsin.